Ağstafada 17 yaşlı oğlanın 14 yaşlı tanışını qətlə yetirməsi ilə bağlı məhkəmə araşdırması başa çatıb. Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən iclasda təqsirləndirilən Yaşar Əliyev özünü qismən təqsirli bildiyini deyib. Anket məlumatlarında qeyd olunur ki, Yaşar Əliyevin atası vəfat edib, anası isə 2 il əvvəl Gürcüstana köçüb. Təqsirləndirilən yeniyetmə Ağstafada dayısı ilə birgə yaşayıb. O, qətlə yetirdiyi Cavanşir Bədirovun atası ilə tanış olub, mütəmadi olaraq təmir işlərində ona kömək edib. Onun oğlu Cavanşir Bədirovla münasibəti də belə yaranıb. Hadisə baş verən gün zərər çəkmiş şəxsin atası Yaşar Əliyevə pul verib ki, gedib marketdən ona siqaret alsın. O, marketdən qayıdan vaxt yolda 14 yaşlı Cavanşir Bədirov və dostu ilə rastlaşıb. Aralarında yaranmış mübahisə zamanı Bədirov onu taxta ilə vurub, ailə üzvlərinin ünvanına söyüş söyüb. Bu zaman Yaşar Əliyev maşın açarından düzəltdiyi bıçağı çıxararaq Bədirovun sinəsindən vurub. 14 yaşlı yeniyetmə hadisə yerində ölüb. Təqsirləndirilən şəxs zərər çəkmişi məhz söyüşə görə öldürdüyünü deyib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Yaşar Əliyev 7 il 6 ay azadlıqdan məhrum edilib. O, təyin olunmuş cəzanı ümumi rejimli tərbiyə müəssisəsində çəkəcək.